Hər kəsə salam. Kanalıma xoş gəlmisiniz. Məsaməli dəri bir çox insanın problemidir. Lakin bunun öhdəsindən gil maskası vasitəsilə gələ bilərsiniz. Gil maskası dərinin ən dərin təbəqələrinə nüfuz edir və buradakı çirkləri çıxarır. Təmizlənmiş, açılan məsamənə isə yığılır. Gil maskası dərini qidalandırır və bərpa edir. Evdə kil maskası hazırlamaq üçün bizə 1 miqdar gile ehtiyac var. Bu gili dəri tipinizə uyğun olmalıdır. Əgər qarışıq və ya da normal dəriyə sahibsinizsə, ağ gildən istifadə edin. Dəriniz yağlıdırsa, yaşıl gildən istifadə etməlisiniz. Mən bu gün ağ gildən istifadə edəcəm. Maskanı azlamaqdan əvvəl dərini sabun və ya təmizləyici gellərlə yuymalısınız. Qili sabunla təmas etdirməməlisiniz, çünki bu halda başqa bakteriyalar törəməyə başlayır və maskanın heç bir faydası qalmır xanımlar. Eyni səbəbdən qili plastik qabda da təmas etdirməməlisiniz. Onda da bakteriyalar törəməyə başlayır. Bunun yerinə şüşə qabdan istifadə edin. Bizə Maskanı hazırlamaq üçün xanımına bizə lazım olacaqdır. Nanə yağı. Budur xanımlar nanə yağımız. Və ağ gil. Və maskanı hazırlamaya başlayaq. Öncə maskanı açılıb bizə lazımdır 2 xörək qaşığı gil 2 xörək qaşığı gilimiz bu 1 bu da 2 baxsaq ki dağımızın və üzərinə 4-5 xörək qaşığı su əlavə edəcəyik ki, ərimə su üçün hələ də bilək. 1 2 3 və 3 qaşıq tökək görək nə göstərir. Yenə də deyirəm şüşə. Hər şey şüşədə olmalıdır. Dəmirdə reaksiya gedir, plastiqdə. Amma görək dəmirdə salmadıq. qaşıq bəselenədir. Çox lazımdır, çünki krem halında olsun deyə xanımlar yaxşıca qarışdıraq hələ edək bunu. Və üzərinə 3 damcı mane əlavə edirik. 2 3. Tezlikə damcılarımız 3 damcı bəstdir. 3 damcı da tökdük. Tünd konsistensiya əldə edənə qədər qarışdırdıq. Üzünüzdə qurumasını gözləyin. Hardasa 20 dəqiqə tam yaxşı quruyacaq xanımlar. Gözləyin və sonra ilıq su ilə yuyun. Budur mən çəkirəm. Nanə çox yumşaqlıq verirdi. Dərmə çəkdikcə görürəm ki dərim yumşaq olmaya başladı. Nanə yağı yumşaqlıq gətirir də də. Və yün əgər xanımlar, üzünüzdə sanıq kimi dəri probleminiz varsa, Bu maskadan istifadə edə bilərsiniz. Sızanaqları qurudur və aradakı o xırda nələri, hüceyrələri öldürür. Lazımsız nələri öldürür və sızanaqlardan azad olursunuz. Əgər videonu bəyəndisə, kanalıma abunə olub, bəyəni düyməsinə basmağı və rəy yazmağı unutmayın. Sağ olun.